Hürmetli Güzel Tuğçular, Bağat Hafta Soda kanalına abunəçilər. Bugün 31 avqust 2024-cü il sodamız növbətdəki aksiyaya koyulan Damaz avtomobilimizin sodası oldu. Maşinimizi ürgənçə verdik. 0 prəvi 2023 kuzub 24 avtomobilimizde 85 milyon son pula Vəli ağamıza verdik. Nakt pul oldu. Təbrikliyimiz ağa, yaxşı günlərə, toylara büyüksün. Sərdar Ağa, salam Ahmet. Bağat Hafta Soda bunlara bir oracan verirsin. Şöyleyim, ben maşını sata vergiyiz. İşleriz Ahmet. Birgəlikdə xuda xalası, rəhmət. Güzel şeyiz ki satkan maşınımız 2023 yılın axırında çıxdı avtomobilimiz 0 prəvik 260 km tutdu. Avtomobilimiz şot sürətli. Növ almaq avtomobilimizə baxası 85 milyon son pul oldu. Şıtır. Fakat hafta sonra da xuda xalası için içeri Ali Seyna adı saçlı dağım programımız. Fakat dostlar birgə olup like basıp güzel dursanızla. Rəhmət.